Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinə baxırsınız. Studiyada sizinlə mənəm Günəli Badova. Yeni ildə uşaqlarınıza aldığınız hədiyələr içərisində yəqin ki, bəzəkli qutularda dadlı şirniyyatların, müxtəlif maraqlı qidaların olduğu qutular da olur. Amma bu qutuları alarkən nəyə diqqət etməlisiniz? İstifadə müddətinə, keyfiyyətinə necə nəzarət etməlisiniz? Bütün bunları bilmək üçün növbəti sujetimizi izləyin. Çünki sizinlə birbaşa rəsmi mütəxəssislər danışacaq. Onlar sizə hər şeyi izah eləyəcəklər. Qida Təhlükəsizliyi Agentliyi istehlakçıların təhlükəsiz qida məhsulları ilə təmin olunması, həmçinin yeni il ərəfəsində vətəndaşlardan və mediyadan daxil olan müraciətləri nəzərə alaraq, yeni il hədiyyə qutularını seçərkən diqqət yetirilməli zəruri qaydalarla bağlı açıqlama yayıb. Agentlikdən bildiriblər ki, hədiyyə qutularını yalnız mağazalardan, yarmarkalardan və digər rəsmi satış yerlərindən almaq məsləhət görülür. Həmçinin bilmək lazımdır ki, belə qutuların üzərində göstərilən istifadə müddəti içərisindəki məhsulların deyil, qutuların qablaşdırma tarixidir. Bu hədiyyələri seçərkən ya, təbii ki, diqqət etməli olduqları məqamlardan biri də məhsulların tərkibidir. Belə ki, bu qutuların içərisində xüsusi temperatur şəraiti tələb eləyən və yaxud da hansısa bir temperatur rejiminə riayət olunmadığı təqdirdə xarab olma ehtimalı yüksək olan yoğurtlar, kremli qənnadı məmulatları və kəsmik işlikli məmulatların yerləşdirilməsinə yol verilmir. Bəzən olur ki, bu alınan hədiyyə qutularının üzərində qutunun içərisindəki məhsulların siyahısı da yerləşdirilir. Lakin belə siyahı olmadığı təqdirdə qutunun içərisindəki məhsullarla tanış olmaq üçün satıcıdan yardım almaq tövsiyə olunur və mütləq şəkildə alınan məhsulun kassa qəbzini satıcıdan tələb etməyiniz tövsiyə olunur. Mütəxəssis qeyd edib ki, yeni il hədiyyə qutularını alarkən onun qablaşdırılmasının deformasiya olmadığına, əzilmədiyinə, korlanmadığına diqqət yetirilməlidir. Eyni zamanda qutuların içərisindəki məhsullar da diqqətdən yayınmamalıdır. Bundan başqa hədiyyə qutularını seçərkən onların qablaşdırmasının deformasiyaya uğramadığına, əzilmədiyinə də diqqət yetirilməlidir. Valideynlər bu şirniyyatların uşaqlar tərəfindən istehlak miqdarına da diqqət yetirməlidirlər. Belə ki, ən keyfiyyətli şokolad, konfet, marmelad həddindən artıq çox istehlak edildikdə uşaqlarda diyetiz, kariyez və artıq çəki kimi problemlərə də gətirib çıxara bilər. Yeni hədiyyə qutuları açıldıqdan sonra onun içərisindəki məhsulların keyfiyyətsiz məhsula xas əlamətlər, yəni xarab olma, körlanma və yaxud da yararlılıq müddətinin bitmiş olması ilə bağlı hər hansı bir halla rastlaşdıqda satıcı həmin malı daha keyfiyyətli mala dəyişdirilməlidir. İstehlakçılarda məhsulun yararlılıq müddəti, saxlanma şəraiti və yaxud da digər əlamətlərlə bağlı hər hansı bir şübhəli məqamlar yaranarsa, bu zaman agentliyin 1300 çağrı mərkəzinə müraciət etmələri tövsiyə olunur. Qida Təhlükəsizliyi Agentliyi vətəndaşlara müraciətində yeni il hədiyyə qutularındakı qida məhsullarının tərkibi, yararlılıq müddəti, saxlanılma şəraiti və digər hallarla bağlı şübhələr yaranacağı təqdirdə Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə məlumat verməsini xahiş edir. Nə qədər ömrünüz qalıb, necə yaşayacaqsınız? Suallarının cavabını biri bir gün gəlib sizə danışsa, neyniyərsiniz? Alimlər, elm elə bir həddə gəlib çatıb ki, artıq bunu bizə deyə bilərlər. Növbəti sujetimizdə bütün dünyanı lərzəyə salan bir araşdırma haqqında söhbət açmışıq. Baxaq görək, alimlər öyrəndiklərini hələ də bizimlə niyə paylaşmırlar? Axı onlar nə qədər yaşayacağımızı və necə yaşayacağımızı çoxdan bilirlər. Nature Computational Science elmi jurnalının alimləri insanın həyat hekayəsindən istifadə edərək, onun necə yaşayacağını və nə vaxt öləcəyini proqnozlaşdıra bilən alqoritm hazırlayıb. Danimarka və Amerika Birləşmiş Ştatları alimləri tərəfindən hazırlanan Life to Wake adlandırılan bu modelin doğruluq payı təxminən 78% təşkil edir ki, bu da həyat oxşarlıqlarını müəyyənləşdirən digər alqoritmlərlə uyğunluq təşkil edir. Alqoritmi digər modellərdən fərqləndirən xüsusiyyət ChatGPT-yə bənzər söhbət botu kimi işləməsidir. Bu depoda 6 milyondan çox real insanın gəlirləri, yaşayış yeri, yaralanma və hamiləlik, eyni zamanda məşğuliyyət halları da daxil olmaqla bütün növ məlumatlar yerləşdirilib. Nəticədə bir insanın erkən ölmə ehtimalı və ya həyat boyu qazancları haqqında proqnozlar əldə edə bilən model təşkil edib. Model 2008-ci ildən 2016-cı ilə qədər əldə edilmiş məlumatlar əsasında hazırlanıb.
Sismet əhali haqqında məlumatlar əsasında 2020-ci ilə qədər baş verən ölüm hallarının 4-də 3-ündən çoxu dəqiq təxmin edilib. Lakin elm adamları məxfilik prinsipinə əsasən iştirakçıların məlumatlarını hələ paylaşmayıb. Onlar məxfilik pozulmadan nəticələrin paylaşılması üçün işləri davam etdirir. Hər axşam saat 8-də Səhiyyə televiziyasında canlı həkim qəbulu verilişi yayımlanır və bu verilişdə həkimlər bütün suallarınızı canlı olaraq, ətraflı olaraq cavablayır. Məsələ burasındadır ki, həm sosial şəbəkələrimizdən öz suallarınızı ünvanlaya bilərsiniz, həm də göstərilən nömrələrə zəng vurub həkimlə canlı ünsiyyətdə ola bilərsiniz. Bu dəfəki söhbət isə mədə ağrılarından olub. Gəlin görək, verilişdə hansı maraqlı suallar verilib və cavablar alınıb. Mədədə olan problemi aşkar etmək üçün biopsi götürmək şərtdir. İnsanlar bəzən bunu yanlış anlayır, hər hansı ağır xəstəliklərin olduğundan ehtiyat edirlər. Bu fikirləri canlı həkim qəbulu proqramında mədəmiz biz incidir, yoxsa biz onu sualına gastroenteroloq Türkan Əliyarova münasibət bildirərkən deyib. Biopsiya hər zaman, yəni götürdüyümüz leziyondan görüntü, bu hər zaman bəd xəstəliyi çıxacaq deyə bir şey yoxdur. Sadəcə var olan problemin növünü bilməmiz üçün belə başa salım sizi. Yəni bu hansı növdə olan bir proses olduğunu bilməmiz üçün oradan biopsiya götürməmiz şərtdir və mədənin və yaxud da ki, bağırsağın içərisində olmaması gərəkən hər bir görüntüdən biopsiya almamız şərtdir. Amma bu o demək deyil ki, biz biopsiya ilə sadəcə xərçəngin diaqnozunu qoyuruq. Xeyr, təbii ki, xərçəngin diaqnozunu qoyuruq da bu üsulla. Amma yəni biopsiya hər zaman xərçəngə, yəni o demək deyil ki, biz xərçəngi ona görə biopsiya götürülüb. Proqramda mədə problemləri ilə bağlı izləyicilərin də sualları cavablandırılıb. Belə bir sual var idi ki, mədəmdəki yanma ilə bağlı mən dərmandan çox mineral sulardan içirəm. Düzdür, axır vaxtlar hiss edirəm ki, mənə o qədər də xeyir eləmir. Eləməyəcək. Müəyyən bir müddət yenə ilkin başlardakı kimi yaxşı olacaqsınız, amma zaman keçdikcə, yəni artıq sizə kömək eləməyəcək. O mineral sular sadəcə müvəqqəti şəkildə mədə turşulunu nitrallaşdırdığı üçün sizə rahatlıq verir, amma zamanla artıq siz mədənin qoruyucu bariyerini pozduğunuza görə zamanla heç bir effekt verməyəcək. Onun səbəbini araşdırıb ona yönəlik müalicə almalısınız. Mədə problemlərinin qarşısını almaq üçün həkim müayinəsindən keçmək vacibdir, deyə doktor Türkan Əliyarova bildirib. 9 yaşından siqaret çəkməyə başlayan balaca bir qızcığaz elə vəziyyətə gəlib düşüb ki, asıllığı o həddə çatıb ki, 12 yaşında özünü komalıq eləyib. Detalları süjetdə biləcəksiniz. Asma xəstəliyindən əziyyət çəkən 12 yaşlı Sara Griffin 9 yaşında elektron siqaret çəkməyə başlayıb. Bu pis vərdiş faciəvi nəticələri gətirib çıxarıb. Sara nəfəs almasını ciddi şəkildə çətinləşdirən infeksiyaya görə xəstəxanaya yerləşdirilib. Bu təhlükəli vəziyyət həkimləri qızı dərhal reanimasiyaya göndərməyə məcbur edib, çünki onlar qızın yalnız bir ağciyərinin normal fəaliyyət göstərdiyini müəyyən ediblər. Mütəxəssislər Saranın veypdən asıllığının sağlamlığına çox ciddi ziyan vurduğunu aşkar edib. Sara 4 gün komada qalıb, bədəni dəhşət şəhətli xəstəliklə mübarizə aparıb. Hazırda qızın vəziyyəti stabildir. Hə, elm texnika inkişaf elədikcə, biz də günü-gündən insan kimi, orqanizm kimi və bir mövcud olan canlı kimi öz gücümüzü təbiətə sübut etməyə çalışırıq. İndi sizə daha yeni bir kəşfdən danışacağım. Alimlər ən möhtəşəm və super bakteriyalara qalib gələn maddə aşkarlayıblar. Artıq bakteriyalar bizə heç nə eləyə bilməz. Amerika Birləşmiş Ştatlarının Massachusetts Texnoloji Universitetinin alimləri dərmanlara davamlı superbakteriyanı məhv edə biləcək birləşmələr sinfini kəşf etmək üçün dərin öyrənmə metodundan istifadə ediblər. Metisilinə davamlı Staphylococcus aureus bakteriyası əleyhinə yeni maddə haqqında Nature jurnalında dərc olunan məqalədə məlumat verilir. Tədqiqatçılar MRSA-ya qarşı 39 min birləşmənin antibiotik aktivliyi, eləcə də bu molekulların quruluşu haqqında məlumatların köməyi ilə süni intellekti
öyrədiblər. Hansı alt strukturun mikrob əleyhinə aktivliyinə görə cavabdeh olduğunu proqnozlaşdırmaq üçün Monte Carlo axtarış alqoritmindən istifadə olunub. Bundan əlavə alimlər bu molekulların 3 fərqli insan hüceyrəsi növünə qarşı toksikliyini proqnozlaşdırmaq üçün əlavə modellərdən istifadə ediblər. Maddi cəhətdən əlçatan olan təxminən 12 milyon birləşmə yoxlanıb və MSRA-ya qarşı potensial aktivliyi olanlar müəyyən edilib. 280 molekul laboratoriyada bakterial mədəniyyətlərdə və 2 dəri və sistem infeksiyası olan sıçan modelində sınaqdan keçirilib. Təcrübələr göstərib ki, bu birləşmələr bakteriyaların hüceyrə membranlarında elektrokimyəvi gradiyenti qoruyub saxlamaq qabiliyyətini pozaraq onları məhv edir. Eyni zamanda hüceyrə membranları toxunulmaz qalır. 1979-cu ildən bəri bir dəfə də olsun dırnağını tutmayan, Guinness'in rekordlar kitabında daim birinci yerdə olan dünyanın ən uzun dırnaqları olan qadın vəfat edib. Nə az, nə çox bu uzun dırnaqlarla düz 83 il yaşayıb. 10 illərdir uzun caynaq kimi dırnaqları ilə Guinness rekordlar kitabında liderliyi edən qadın Lee Redmond 83 yaşında dünyasını itirib. O, 1979-cu ildən dırnaqlarını kəsmirdi və bütün dırnaqlarının ümumi uzunluğu 7 metridir. 2003-cü ildən o, ən uzun dırnaqlara sahib olan insan kimi Guinness'in rekordlar kitabına düşmüşdü. Lee Redmond'un dırnaqlarının uzunluğu 2008-ci ildə 8,65 metrə qədər uzanıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər, amma sağollaşmadan əvvəl sizə öz təşəkkürümü bildirmək istəyirəm. Səbəbi isə odur ki, sosial şəbəkələrdə yazdığınız şərhlərlə, baxış saylarınızla, bəyənmələrinizlə bizi çox sevindirirsiniz. Məsələn, elə götürək TikTok-da, baxışlarımız artıq milyona çatır və bu çox xoşdur. Çünki sizin üçün çalışırıq, sizi marifləndiririk, bilgiləri sizin üçün hazırlayırıq. Bir neçə şərh oxumaq istəyirəm TikTok-dan. Dünən azlayaşlı uşağın qar yeməyinlə bağlı bir xəbərimiz oldu və şəhərlərdən oxumaq istəyirəm sizə. Hava o qədər zəhərlidir ki, yağışın qarda, yağışın da qarında, yağışdan da qardan da zəhər yağır. Qar ola bilməz. Yəqin ki, üzərində nəsə zəhərli bir şey olub yazıb AFM adlı istifadəçi. Havadan zəhərləyirlər, təyyarələrlə səpirlər yazıb Yusif Ramin adlı bir istifadəçimiz. Onsuz da dünyanın axırı çatıb, hər şey edirlər, hər tərəfdən insanları öldürməyə çalışırlar deyə bir şərhimiz də var. Amma xoş şərhlər də var, maraqlı və xoş xəbərlərimizə gözəl şərhlərimiz də var. İstənilən halda, negativ olsun, pozitiv olsun, bizim üçün fərqi yoxdur. Əsas odur ki, baxırsınız və laqeyd deyilsiniz, çünki dünyanın ən dəhşətli, ən dözülməz dərdi məhz laqeydlikdir. Bugünlük bu qədər. Studiyada sizinlə mən idim, Günəli Badova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.